gəlməyimin məqsədi budur ki, yəni mən çox acınacaqlı durumda yaşayıram, yəni az yaşlı körpə uşağımla. Asmalı uşaqdır, təhsildən geri qalıb, imkansızam. Onunla bağlı mən dəfələrlə müraciət etsəm də hansısa bir qurumlara, heç bir qurum mənə dəstək olmayıb, kömək olmayıb. Mən dəfələrlə yəni müraciətimi etmişəm yəni. Hansı qurumlara müraciət etdin? Yəni Dövlət Sosial Müdafiə Fonduna, Sahil Babayevə də yəni, Salyan rayon icra başçısına, Salyan rayon Sosial Müdafiə Fonduna hər bir yerə müraciət etmişəm. Yəni müraciətimə heç bir belə baxan yoxdur da. Yəni əlləri ilə belə eləyirlər ki, get. Bax, baxın, mənim az yaşda 6 yaşında uşağım var. Yəni o mənim imkanım yoxdur ki, mən o uşağı hazırlığa göndərim. Onun yeməyi var, geyməyi var. Mənim evimə heç bir gəlir yoxdur. Yaşayış durumunda çox acınacaqlıdır. Yəni çəkiliş də eləyə bilərsiniz. Yəni artıq mən o duruma gəlib çıxdım ki, mən prezidentə bura gəlməyimdə, yəni prezidentə məlumat vermək istəyirəm ki, yəni mənim durumum çox acınacaqlıdır. Bura dedi ki, hara nəzərdə tutulur? Yəni prezident aparatının qarşısında hal-hazırda. Yəni müraciət etmək istəyirəm, prezident mənim səsimə səs versin ki, bu aşağıda oturan qurumlar, məmurlar mənim heç bir kömək göstərtmirlər. Yəni dəfələrlə olub, yəni səsimi çatdırmışam, amma yenə də mən artıq məcbur qaldım, gəldim prezident aparatının qarşısında müraciət eləyim ki, yəni mənim prezidentim eşitsin ki, onun verdiyi əmri kim gedin vətəndaşa köməkli göstərin. Heç biri mənə köməklik göstərmir. Artıq mən səsimi prezidentə çatdırmaq istəyirəm ki, yəni mənə kömək eləyin. Xahiş edirəm. Artıq mən evimin içində ac, susuz, xəstə uşaqla ayda mən 70 manat asmalı uşaqdır, dava dərmana pul verirəm. Hansı quruma gedirik, ağzımızdan vurub qaytarır. Axı belə olmaz, belə ölkə olmaz. Biz bu ölkənin vətəndaşıyıq. Mənim uşağım, başsız qadınam, xəstə uşağım var. Mən dövlətimdən kömək istəyirəm də, yəni ki, mənə kömək eləsinlər. Mənəvi, maddi barədə kömək eləsinlər. Xəstə uşağım var, işləyə bilmirəm. Yəni harasa qoyub gedib işləyə bilmirəm. Onun davası var, dərmanı var, alınmır axı. Yəni mən demirəm mənim prezidentdən narazıçılığım var. Prezident bəli, mənim məktublarıma cavab verib, xanımı da cavab verib. Ancaq aşağıda oturan o məmurlar ki var, artıq bizi bura yox, da bura yığıblar da. Da mən cavan gəlin sifətim qalmayıb da artıq onların qapısına getməyə. Gedən kimi də ya əlləri ilə belə eləyirlər, ya başqa sözlər deyirlər. Olmaz axı. Olmaz, mən cavan gəlinəm, mənim ehtiyacım var, gəlmişəm. Mən dövlətimdən yardım istəyirəm. Hörmətli prezident, xahiş eləyirəm, hörmətli Mehriban xanım. Yəqin ki, bizim səsimizə səs verib eşidərsiniz. Yəni, mən sizdən kömək istəyirəm. Artıq mən bu qurumlara daha inanmıram da. Yəni, artıq mən onlarla artıq mənim işim yoxdur. Nə sizin sözünüzə baxırlar, nə dövlət vətəndaşı qəbul eləyirlər. Vətəndaşı ammiyyət it yerinə qoymurlar vətəndaşı. Nəinki vətəndaşı qəbul eləyib desinlər ki, gəl sizə kömək eləyim. Xeyr, heç nə də eləmirlər. Heç sizin göndərdiyiniz heç məktuba belə əsas qoymurlar. Neçə ildir bu vəziyyətdə? Mən artıq 4 ildir bu vəziyyətdə yaşayıram. 4 ildə yazmadığım qurum, məmurlar. Prezident mənim məktubuma cavab verir, deyir vətəndaşa kömək eləyin. Aşağıda oturan o məmurlar heç bir eləmir. Daha onlara sözüm yoxdur. Onların sizin balavuz yoxdur. Bax, bir dənə bunu demək istəyirəm. Siz necə o pulu yeyirsiniz, dövlətin pulunu, mənim balamın pulu? Sizin balavuz yoxdur. O balavuza necə o haram tükələri yedirdirsiniz? Mənim balam günlərlə ac qalır evdə. Çay tapmır, yemək tapmır. Utanın, heç olmaya. Heç olmaya. Bir ölkə vətəndaşını uşağı acından ölür. Daha söz tapmıram. Dəfələrlə olub özümə intihar etmək istəmişəm. Amma dözmüşəm yenə də uşağıma xatir ki, qoy uşağım gedib pis insanların əlində qalmasın. Da uşa görün siz icra başçısı, sizə səslənirəm. Görün məni nə vəziyyətə salmısınız? Mən artıq bura gəlmişəm uşağımla. Salyan rayon icra başçısı. Dəfələrlə müraciət eləmişəm. Əli ilə belə eləyir. Niyə eləyirsən? Bu pullar sənin cibinə axır. Kimin cibinə axır? Götür mənim uşağım da yesin də, mənim də uşağıma kömək elə də. Prezident sizi ora qoyub ki, gedin vətəndaşlarla maraqlanın, vətəndaşın durumu ilə maraqlan. Sizi qoymayıb, ora siz gedib öz balalarınızı yesin. Mənim balam burada ac qalsın. Sosial müdafiə fondu gedirəm, deyirsən sənə sosial düşür. Pul lazım deyir, pul gətirin sizə, mən sosial. Mənim pulum olsa mən sənə niyə yanıva gəlirəm ki, anlamadım. Mən elə onun elə uşağıma balama yedirdərəm də. Bəsdirinə yığmışsınız bizi boğaza. Yığmışsınız üzrə. Gəlib qurumuvuzun qabağında uşağımla özümü öldürəcəm. Bax, bunu sizə deyirəm. Artıq mən söz tapmıram deməyə. Artıq sözüm yoxdur. Mənim səsimi xahiş eləyirəm. Çatdırın. Prezident eşitsin mənim səsimi. Xanımı da eşitsin. Mənim o heç birindən narazıçılığım yoxdur. Nə prezidentdən, nə xanımından. Onlar mənim məktubumu qəbul eləyirlər. Aşağıda oturan bu məmurlar var. Boynu yoğun məmurlar.
Bax, onlar var, onların balaları sizin balavuz mənim balamın gününə düşsün. Heç nədir, haramuvuz olsun o pullar, yersiniz ha. Onu elə yiyin ki, qan kusmayasınız. Bir dənə bunu deyirəm. Bax, mənim üçün fərqi yoxdur onsuz. Uca mənim üçün bu həyat bitibdir. Uşağımı da özümü də gəlib qurumuvuzun qabağında özümü öldürəcəm, ya da ki, asacam. Bax, bunu sizə deyirəm. Mənə kömək eləyin. Mənim dövlət başçısı mənə kömək eləyir. Siz quldur, məmurlar eləmirsiniz. Daha uca yetər daha. Mənim canım artıq körpə uşağımın üzünü göstərtmək istəmirəm az yaşda olduğu üçün. Uşağım məktəbə getməlidir. Bax, mən gedə bilmir. Hansı pulla göndərim? Evimdə çörə tapmıram yeməyə. Yol pulu tapmıram gəlmək. Hansı pulla? Siz deyin, mən deyiliyim də. Yaxşı, qardaş. Sabah uşağımı təhsildən qoymayacam getməyə. İmkanım yoxdur. Deyəsiniz, yaxşı ana deyilsən. Ana neynəməlidir? Pis yollara getməlidir. Geyib oğurluq eləyib sroka girməlidir. Neynəməli ki, dövlətsən, dövlətdən kömək istəyirəm. Deyirəm, mənə kömək elə. Sən də mənə eləməyəndən sonra mən məcburam ki, ay icra başçısı, eşi deyə gözlərini yaxşı-yaxşı aç, eşit. Ona görə mən gəlmişəm prezident aparatının qabağına ki, prezidentimiz qoy eşitsin ki, sən mənə kömək eləməmişsən. Siz mənə eləmirsiniz kömək. Deyəndə də deyirsən, gedə, bab elə deyirsən.